Salam, bugünkü mövzumuz qəribi ölümlərdir. 1912-ci ildə Parisdə Eiffel qülləsinə çıxan və paltosunu paraşüt kimi istifadə edən Franz Rischelt oradan tullanaraq ölüb. Bir ayağı olmayan və taxtadan hazırlanmış protez ayaqla həyatına davam edən Arthur Aston 1649-cu ildə protez ayağı ilə döyülərək qətlə yetirilib. Oturacağına bağladığı 47 ədəd raketi alovlandıraraq kosmosa uçacağını düşünən Wang Hu yerə çırpılaraq həyatını itirib. Afina məclisinin üzvü Drake isə ona göndərilən hədiyələrin altında qalaraq vəfat edib. 2013-cü ildə Braziliyalı João Maria de Souza yataq otağında yatarkən damdan üstünə inək düşərək ölümünə səbəb olub. Maryland'ın icra başçısı Monica Mayer kanalizasiya xəttlərini yoxlayarkən 4,5 metrlik insan tullantılarının içinə yıxıldıqdan sonra boğularaq ölmüşdür. 2007-ci ildə Hindistanlı Mayer'in köməkçisi olan Surinder Singh Bajwa balkondan bir qrup meymunun hücumunu dəf edərkən yıxılaraq ölmüşdür. Segway şirkətinin qurucusu 2010-cu ildə səhvən Segway uçuruma sürərək öz ölümünə səbəb olmuşdur. Maria de Jesus Arroyo Los Angeles ölüxanasında oyandıqdan sonra morqdan qaçmaq istəyərkən təkrar ölmüşdür. 1993-cü ildə ofis şüşəsinin qırılmaz olduğunu sübut etmək üçün var gücü ilə özünü pəncərəyə çırpan Harry Goy 10-cu mərtəbədən yıxılaraq həyatını itirmişdir. 1940-cı ildə atasının məzarını ziyarətə gələn və digər qəbir daşının üzərində öz adını görən Marcus Garvey infarkt keçirərək ölüb. 1947-ci ildə evini zibilliyə çevirən Homer Collier çıxış qapısının yerini tapa bilmədiyi üçün evdə aclıqdan ölmüşdür. Yun dəyirmanı sahibi Paul Thomas 1987-ci ildə yun maşının içinə düşüb və 800 yardlıq yuna büküldükdən sonra ölüb. Rus fizik Aleksandr Bogdanov özünə qan köçərək daha çox yaşayacağını düşünsə də, əks təsir nəticəsində həyatını itirmişdir. 2006-cı ildə Maria Weber'in ailəsi qızlarının itməsi səbəbilə polisə müraciət etmişdi. Amma 2 həftə sonra Weber'in cəsədi başaşağı sıxışmış halda kitab şkafının arxasında tapıldı. Weber'in televizor şnurunu taxmaq istəyəndə öldüyü düşünülür. Müharibə zamanı kəsdiyi düşmən başını əlində gəzdirərək zəfərini göstərməyə çalışan Sigurd, kəsik başdakı dişin ona dəyməsi zamanı infeksiyaya yoluxub. 892-ci ildə ölüb. 1982-ci ildə 27 yaşındakı David Grundham kaktus reklamları üçün çöl bitkilərini tapancası ilə atəş açırdı. Fəqət bir atış əsnasında kaktusdan atılan bir parça ona dəyərək ölümünə səbəb oldu. 19-cu əsrin Amerikalı vəkili Clement Wawantikam cinayətkar hesab edilən şəxsin heç bir günahı olmadığını sübut etmək üçün özünü səhvən güllələyərək öldürmüşdü. Vəkil sübut etmək istəyirdi ki, qarşı tərəf özünü səhvən güllələyə bilər. Nəticədə Clement istəyinə nail oldu, cinayətkarı sərbəst buraxdılar. 1991-ci ildə 57 yaşlı Tayvan vətəndaşı Yoket Payan fermasında gəzəndə ayağı inəyin peyninə ilişərək sürüşür və yıxılmamaq üçün o elektrik kabelindən tutur və bu da onun ölümünə səbəb olur. Bizi izləməyi unutmayın, sağ olun, salamat qalın.